dəyərli həmkarlarımızdan biri olan Xəzər TV-nin idman departamentinin baş redaktoru rəhbəri Sənan Abdullayevizimlədir. Sənan qardaş, xoş gördük. Hər vaxtınız xeyir. Təşəkkür edirəm dəvətimizi qəbul etdiyiniz üçün. Səydi o 3 futbolçu 1 deyil, 2 deyil. Yəni 3 üç futbolçu. Üçü əgər o üstünlükdən bir ədə Neftçiyə qatsaydılar, axı Niyatr Neftçi bir addım öndə olacaxdı zirədə. Yəni bu gün onu qata biləcəklərmi? Məndə. Yəni şübhə. Elə, şübhə edirəm ona. Yəni o ki qaldı sırf zirə ilə Niftin oyununa mən bu oyunu səbirli ilə gözləyirəm nə baxımdan. Hər nə qədər olsa həm o pro kateqoriyalı və digər də, imtahanlarda, dərslərdə belə Aslan Kərimovun da bir müsabiqəsi var idi ki, o dövrdə özünü ən yaxşı tərəfdən göstərən 2 nəfər olmuşdu. İstə i̇şte, xaricilərindən yanında hı. biri Rəşad Sənalov idi, o biri Samir Abbasov. Hı hı. Bu o deməkdir ki, bunlar bir-birinə nəsi göstərmək istəyirlər. Bizim önümüzdə dost görünə bilər, bir-birini qucaqlaya bilər, amma içində onu udmaq eyni zamanda ona nəsə göstərmək hissi var. Və bunu da necə göstərə bilər? Meydan. Subut, subut etməli. Bu artıq bura biraz intriqa qatır. Gələr Rəşad Sadıqovun komandasın. Rəşad Sadıqov e, bax dediyimiz o idi. Rəşad Sadıqov bu e, bu çətin, yəni bu, Rəşad, bir var ki, məsələn sənin qarşında nəticə hədəfi olmasın, müəyyən nələri isə gedişatda tətbiq edə bilərsən. Neftçi də nədir durum? Neftçi bu oyunu utsa, yəni belə deyək ki, demək olar ki, təmin hə, eləmişdir. O qədər, qədər şansların yüksəlidir ki, xal fərqi 5 düşəcək. Artıq, artıq, artıq ən yaxın yerdədir. Təx qalda yox, yox, motivasiyada o 5-ə yüksələcək, hə, belə deyək. Yəni o 6-cı qələbə, hə, çempionatda ard-arda Komanda artıq 100% o yeri qorumaq üçün hardasa az da olsa çempionluq şansını da qoruyub saxlaya bilər. Hardasa. Hardasa dəqiq. Yəni mən az da, gör inandırırsınız görə. Niyə? Ama. Çünki e, Qurban Qurbanov ötən mövsümdən çox yaxşı dərs çıxarıb bunu mən elə keçərlə yayında da deyirdim. Yəni e, mən hətta bunu ona bağlayıram ki, Qurban Qurbanov ötən mövsüm rəhbərliyə jest elədi ki, yəni mən transfer ya yəni, birlə nə oldu, nə oldu, nə oldu, almadı. Yəni Hı -hı. saxladı, saxladı ki, yaxşı mən əlimdəki ilə bu mövsümdə e, e, amma artıq yaydan bu komandanı ikinciyə yətmir elə artıq yüksək səviyyəli futbolçulardan ibarətdir. Və bu şans hərdən verilmir, deyirəm mənim şəxsi fikrimdir. Niyə? Çünki ehtiyat var. Hı -hı. Yəni yorulanın yerinə başqası oynayır, dincəlir, zədə alanın yerinə futbolçu. Zəngindir heyəti zəngindir. Yəni e, verəcəyini düşünürəm. Amma Neftçi baxımından bax yenə deyirəm, Neftçidə böyük təhlükə nədən ibarətdir? Gəlin yəni, və e, aprelin 2-3-ü tarixində başlayacaq Premyer Liqanın 21-ci turunun oyunlarından etibarən stadionlarda azarkeş tutumunun 100% olmasına icazə verilib. Əla, super, möhtəşəm. Amma anlaşılacaq, amma <laughs> yəni adicə Qaraqov və Neftçinin oyunlarında 100-150 nəfər olaya olmuyor. Yalnız bir dəfə xatırlayıram, desən Sumqayıtla oyunda idi, Sumqayıt Neftçi oyununda ə o 50% söhbət məsələsinə görə Forza Neftçi ilə Neftçimanı arasında müəyyən bir gərginlik yaşamışdı ki, Forza Neftçi həmin o tribunaları doldurur və Neftçimanıya küsərək qayıtmışdı. Yəni kənə heç stadiona buraxılmamışdı. Hə, hardasa o baxımdan, amma 100% indi yaxşıdır. Amma dolacaq mı? Belə bir məqama gətirək də. Bax, dolmağı da lazımdır. Gəlir, 1000, 1500, 2000 nəfər olacaqmı, yox? Yenə gəlirik o bağlılığa, yə başa. Milli komanda ilə bağlı. Bax, bağlama yeri və başqa variant yoxdur, yəni çünki adam əsəbləşir. Yəni baxın, milli komandada eyni zamanda klublarımızla, milli komanda arasında bağlılıq elə bir səviyyədə olmalı idi. Tutalım, yüksək səviyyədə oynayan Qarabagın futbolçuları və ya Neftçi hansısa bir Avro kuboklarda uğur qazanandan sonra ən azı müəyyən bir kütlə həmin futbolçuları millidə çıxışını da izləmək istəyir. Ki Aha. görüm onu eyni şeyi tətbiq edə biləcəklərmi və ya uğurlu ola biləcəklər. Əksinə. Əgər milli olsa, uğurlu olsaydı, digərlərlə eyni şeydir də hə, görürəm. Hə, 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 yəni hə, bura da gələcək görək, burada yəni istərsəniz bir-birinə zərbə vururlar. Yəni bilirəm mən istənilən halda yəni Samir Abbasovla Rəşad Sadıxovun duelini gözləməyə dəyər. Yəni orada da hani yəni, bu çox maraqlı bir oyun olacaq ə bildimərə Bakseyan da ara verəcəyəm. Yəni Bərbər, Ehrenova seçlərinin əlavə qədər 3-cü, 4-cü dövrənin oyunlarının məkanları dəyişdirildi və Neftçi zirə görüşü də burada olacaq. Heyətə də bir qədər toxunaq. Ümumiyyətlə ə, etiraz eləmişsənsə 2022-ci ildəki Neftçini dəyərləndir. Ə, yeni sxemlə başladıq. Təlim məşq toplanışında 4lü müdafiə sisteminə keçmişdik. Yoldaşlıq oyunlarında da gördük. 4-3-3 oynuyurdu. 4-5-1-i də görürdük hardasa zamanla və bunu tətbiq eləməyə başlayırdı Samir Abbasov. O, o bağlılıq, o xəttlər arası əlaqədəki problemi görürdük. Hər nə qədər ardıcıl qələbələr olsa da, baxımlı olmayan oyundan danışırdıq, amma şükürlər olsun, gözdəyməsin. Ən azı son 3-3 oyunda Neftçinin yaxşı oynadığının şahid olmuşuq. Düzdür, yenidən Samir Abbasov qayıdıb 5-2 və ya 3-5-2 sxeminə. Testiz artıq Bə, öz köhnə sxemindən istifadə edir. Amma Neftçidə bir bəlli sistemin olduğunu görürük baxımlı oyunun olduğunu görürük. Zəif komandalara qarşı nisbətən orta səb komandalara qarşı o baxımlı oyundan danışırdı ki, hə, bizə güclü rəqib lazımdı. Qəbələ kimi, Zirə kimi, Hı. Qarabağ kimi. Biz bunu Qəbələ ilə oyunda da gördük, xatırlayırsansa. İndi də növbəti rəqib Zirədir. Neftçinin 2022-ci illəki çıxışı, yeni gələn futbolçuların uyğunlaşması, fikirlərim maraqlıdır. Bax, mən nəyi demək istəyirəm? Yəni Samir Abbasov da Neftçiyə gələndə Nefçi kimi bir komandada ümumiyyətlə, yəni sənin bütün açıqlamələrin çempionluğu oynayırıq olmalıdı. Yəni Neftçi sənə ikinci şansı vermir. Hı -hı. Bu mənfi tərəfi nədən ibarətdir? Bax ki kim. Məsələn, sən Neftçidə tətbiq edəcəyin sistemi maksimum o toplanış dövründə olur. Çempionatın içində o gedişatında çox böyük risk edirsən. Yəni Hı -hı. bir başməkçi üçün inanılmaz böyük riskdir. Niyə? tutmasa, yəni alınmasa geri qayıdış, onu bərpa edə bilmək, yenidən tətbiq eləmək, e, belə deyək də, yolda yoldasan da artıq, olur. yəni sənə o yola salma, açmadan və artıq bir, bir qrupdan tutursan. Nəyə gətirəm? Neftçi bu gün əldə etdiyi, bax onu deyirdik. Neftçi bu gün üçün əldə etdiyi o yüksəliş var. O yüksəliş elə birə başa gəlmədi o dediyin bugünkü heyət bir-birini tanıyası, bir-birinin dəyişəsi, hansılarsa məsələn hücumçular belə alınanda sual altındaydı ki, məsələn birinin yaşına görə, hmm. o birsinin az oynamağına görə. Yəni müzakirə olunurdu ki, bunlar nə verə biləcəklər komandaya. Hə, bax bunların fondunu. Xanenin yerini doldura biləcəyimi. Bu mi? Qrinin yəni, yoxluğunda necə olacaq hücumlar? Məsələn, mən bu gündə və biz gəldik həmin məqama. Neftçi artıq yenidən komanda olmağa başladı. Hmm. Yəni Neftçinin ə istərsəm az futbolçu, yəni bunu deyə də demə etiraf edə bilərlər. Məsələn, Buqrin kimi bir komandadan tutaq ki, məsələn, Əmin Mahmudov kapitandırsa, ola bilər ki, desinə ki, öyrəşib futbolçu olmaq üçün gedib gəlməyinə. Hı. Amma birdən-birə Neftçidən Əmin Mahmudov üçün belə, Buqrin kimi oyunçu getməyi, yəni istə s deməz adam birəs şübhə içində düşür. Ən yaxşısı aldı ki, baxmadan. Yəni onun üçün Buqrinlə oynamaq və ya bu səviyyədə futbolçu oynamaq daha rahatdır. Hı. Yəni bu komandanın yükünü bir az çinindən götürür. Bir az toparlanın. Neftçi bu oyunu udmalı idi. Bu oyunu udandan sonra Neftçi özü üçün çox yaxşı bir yol açacaq. Artıq o dediyin oyunçular da o ən çətin yükü üstərinə atacaqlar. Hələ. Artıq, artıq toparlanın. Bir alda ki, bu gün Neftçinin rəqabət apardığı komandalar. Qarağaq çıxsaq, Qarağaq çox irəlidədir. Hə, onu çatarsan, səlav pəla. Amma Sən qəbelən ottu, özdə açıq aşqır. Bəli, ottdun. Qalıb virzir, virzir. Zirə də zirə. udandan sonra sənin futbolçu artıq deyəcək ki, yox, mən evəkyam. Mən artıq oynaya bilərəm. Mənim üçün mən bu ikisini udmuşam. Tam doğrudur. Tamam. Mən artıq hədəfimi Qaraqov göründüyü yükləyə bilərəm. Sən Qaraqovu udsan da, udmasan da, artıq beynini yüksəldirsən. Yəni bir futbolçu özünə inanır ki, mən məsəl üçün deyirəm, bu oyundan sonra mən məsəl Səbayə ilə oyunda zəif oynaya bilmərəm. Keşda ilə oyunda zəif oynaya bilmərəm. Artıq mən bu tempi tutmuşam. İki xəbər var idi, mediada oxuduq, elə verilişdən öncə də ə, bu xəbəri oxuduq sportinfo.az saytında çıxıb bu xəbər. Ə, i̇lk xəbər ondan ibarət idi ki, Voislav Stanković güya Samir Abbasova lazım deyil. Samir Abbasov Neftçi rəhbərliyindən bu mövqeyə də transfer istədi. Yaşı çoxdur, ləncdir vəsaitə-vəsaitə bu mövqeyə daha çevik, daha cəlt, topla rəftarı yaxşı olan müdafiəçi axtarışındadır amma elə bu xəbərə cavab olaraq onu deyə bilərik ki, Voislav Stankovićin hələ Neftçi ilə 2 illik müqaviləsi var. Yəni Voislav Stanković Neftçinin bu gün müdafiəsinin dirəyi idi. Voislav Stanković olmasa Neftçinin müdafiəsindən ümumiyyətlə danışa bilmərik. Hə, müəyyən onun yanında düzdür, Azər Salahlının gəlişindən sonra bir qədər canlanma var müdafiədə. Hə. Ən az ona görə ki, sola təhkim olub ə, Azər, halbuki Voislav oynuyurdu həmin mövqeydə. Ağzarın gəlməsindən sonra Voyslav öz doğma mövqeyində oynamağa başladı. Bəli. Yəni bu xəbər birbaşa da ə, reallığı əks etdirmir. Hələ 2 il bizimləndir müqaviləsi var, özünü də burada xoşbəxt hiss eləyir. Liqoyram İk... qırağa, mənə görə ən azı yaya qədər lazımdır. Hı -hı. Yəni bu bu dəqiqə lazımdır. Və gəlirəm o nüansa ki, yəni xəbərin sadəcə yanaşmamı deyirəm. Yəni ola bilər yazılıb və ya Yəni xəbərin özünü də rejissorumuz göstərsə bizə de, bu Deməli məqam nədir? Ən azı yaya qədər bu Samir Abbasova lazımdır. Yayda heç Avro kuboklarda da. Heç da Samir Abbasovun yayda özünün qalacağı belə bilinmir. Yəni bu da ciddi şəkildə oradan başlamaq lazımdır. Nə üçün? Yəni başqa bu xüsus indi iki önəmli, yəni hətta yəni biri qapçıdır təbii ki, yəni sənin qapın mütləq güclü olmalıdır. İkinci yerin mərkəzə Müdafi. yaxın olmalıdır ki Yəni bu gün etiraf edirəm ki, 3-cü də çox qapıcı ilə müdafiəçilərin oyunun gedişatında bir-birlə əlaqəsi mütləqdir, mütləq. Bu gün biz qapıcı müdafiəçini yönləndirməli idi. Çox, çox təəssüf ki, yaşı 34-dür. Ma adam ki, milliləşdirmə siyasətini hələ də davam etdiririk, əcnəbi futbolçuların yaşı 34 deyil, bir hardasa 30 olsaydı, ə, mən əminəm ki, o milli ruh deyirəm ha. Legender olsa da, o milli ruhu daha çox Govislav Stanković ən azı onun övladlarını yəqin ki görmüsən sosial şəbəkədə. Azərbaycan Respublikasının dövlət kimi öz övladları, serbiyalı uşaqlar necə oxuyurlar? Bax bu ölkəyə olan sevgidən, məhəbbətdən, klubu olan bağlılıqdan irəli gəlir. Yararlanan iranlılardan daha ruhda yüksək ola bilərdi. Yəni yaxşı çox təəssüf 34. Yəni transfer siyasətindən də bir qədər danışaq elə. Zaur Əzizovun bir müsahibəsi çıxıb sportinfo.az saytında dərhal özümüz rəsmiləşdirdik Rüstəm Allahverdiyevlə ki, bu məsələ ümumiyyətlə bu müsahibə olubmu və olubsa da nə dərəcədə doğrudur? Bir neçə yeni oyunçumuz olacaq. Bir neçə yeni oyunçumuz olacaq. Düzdür, 5 yeni futbolçu gəlib qış transfer Hı. pəncərəsi dövründə. Amma Zaur Əzizovun yəqin ki Neftçi TV-də olarkən, qonaq olarkən bir maraqlı ifadəsi diqqətimizi cəlb elədi ki, mənə işlədiyim klublarda Qəbələ olsun, Neftçi olsun və yaxud qeyri e, klublar e, mənə çempionat, ölkə daxili yarış maraqlı deyil. Mənə ən vacib olan məsələ klubun, işlədiyim klubun Avro kuboqlardakı uğurlu çıxışıdır. Qəbələdə də biz bunu müşahidə etmişik. Yeganə klubumuzdur ki, birinci təsnifat mərhələsindən qrupa qədər 2 dəfə ardıcıl hə? vəsiqə qazana və orada da e, yaxşı da çıxış edib, yaxşı da e, nəticələr əldə edib. Yaxşı da heyəti var idi. Bu yaxşı heyəti formalaşdırmaq üçün Zəhir Əzizov, əminəm ki, indi də dayanmır. 2-3 ay ərzində olmayacaq. Təbii ki, mümkün deyil, amma yeni mövsüm üçün də bəzi mövqelər üçün ən azı bir neçə futbolçu olacaq deyib. Bax, məsələn, nə deyir bu da normaldır. Mənə deyirlər ki, məsələn, Qurban Qurbanovun müdafiə eləyəndə mən belə bir fikrim var və bunu da həmişə də təkrarlayıram. Deyirəm, mən Qar Qurban Qurbanovu 7 dəfə Azərbaycan çempionu olduğuna görə müdafiə edirəm. Hıh. -hı. 7 dəfə Avroklubun qrupunda olduğuna görə müdafiə edirəm. Yəni Ə, sən əgər özünün qarşısına qarşına avro, hər il Qaraqabad adı görünür Avrokubokda sən görməkni arzu edirsən qarşıva hər dəfə Avrokubokla düşmək hədəfi qoyduqdan sonra sənin futbolçunun təfəkkürü də bir addım önəldir mm -hmm. sənin futbolçunun qələbə istəyi də bir addımdır və sən avtomatik gedirsən çempion və öz çərçivəndən də sən məcbur çıxırsan 100, 100% hədəfin artdıqca çərçivəndən də məcbur olacaqsan sən daha çox işləyirsən sən daha çox analiz edirsən Yəni Zaurun dediyi məsələ odur. Yəni Zaur bu tip düşünürsə, o deməkdir ki, Neftçi üçün uğurlu bir şəxs əldə edib. Niyə? Çünki o da bilir ki, onun mantiqi ilə yaxşı. O da düşünür ki, Neftçi çempion oldu, tamam. Neftçi ikinci dəfə çempion olsa, Avro kuboklarda zəif olsa, nə olacaq? Yəni artıq yaxasından yapışacağımız adam, baş məscilə yanaşı bir də Zaur olacaq. Ki mənim transfermanı, oyunçumanı. Yəni onu görə bilər və bu məqama gəlir tam doğru düşünür. Tam doğru düşünür və mən də əminəm ki, neftçidə ən azından mən 4 dəyişiklik görürəm. 4 dəyişiklik gözləyirsən. Əla. Hansı mövqeyə gedir? Xüsusən müdafiə hücum müdafiə edirsə. Biri müdafiə, biri hücum. Hücumda problem var mı? Bu bunlar e, bu gün bizə problem. Azərbaycan çempionatı. Sanballı vuran ayağı olan Avro Kubok. Heç nədən gol epizodu yaradan hücumçu Avro Kuboklar düşünürsün. elə bir mərhələ olacaq ki, bax sizə əmin edirəm. Yəni, hə, sizdə... də... yəni, sən, yəni sən çempionatda imkanlarını sağa-sola xərcləyə bilərsən. O, amma orada başlanmayacaq. Orda elə bir, orada or vurmaz. Orda elə bir oyun olacaq ki, bəlkə 90 dəqiqə ərzində 88-ci dəqiqədə şəxsi 4 epizodun ola bilər. Şah düşəcək. düşəcək. Ə, və sən ə, onu mütləq vurmalısan. Nə demək istəyirəm? Hər futbolçunun transfer haqqından artıq onun dəyəri bilmirəm. Eyni şeydə Sabah Neftçi artıq məsələn bir sezonu Neftçi boşa verib. Bir Avro Kubok, yəni nə belə deyək də. Samir Abbasovla Neftçi Samir Abbasovun Neftinin ikinci məğlubiyyət şansı yoxdur. Və biz də ona demirik ki, sən belədir, çobud ifalamayırsan, söküb dağıtmalısan, yox. Sən artıq heç onunsa müəyyən bir mərhələ var ki, ora qədər gəlməsin. Bu hücumla gəlmək olarmı? Məşq eləyirəm. Yəni hücuma düşürsən ki, mütləq vacib bir nəfər mütləq lazım. Müdafiəyə düşürsən ki, bir, bir nəfər, nəfər ən azı lazımdır. Dəldir digər iki futbolçu. 2 mən yəni, müdafiə məncə normal. Yəni, hə 6 nömrə ilə bağlı. Yəni belə deyim də, ə, yaxud sağ qanad. Mən məsəl üçün, üçün biz milli, yenə deyirəm, bu onun şəxsini belə deyim də şey deyir. Hə, biz Azər Salahlı ilə mövqeylə bağlı o beynaxa qoyunduna nə olaram ona şübənm var. Hı -hı. Yəni məsəl üçün deyirəm də şəxsi fikrimdir. Yəni mən əgər şəxsi fikrimə görə Neftinin qanadlarına bir daha futbolçu olardı. Azər uğurlu transfer dərsinə Əliyev, hətta Əli, Əliyev, yox, Salahlıdan danışaq. Yox, Azər Əliyev Azər, yaxşıdır. Əliyev. Sadəcə olaraq o pasport məsələsi dəhəllə olursa, çempionatda da biz onun xeyrinə görə bilərik. Avro kuboklarda da daha yaxşı, daha yaxşı. Ə, görə bilərik. Düşünsən ki, 2.1 çıxır. Mənə, mənə, mənə görə lazımdır. Yəni mən, yəni belə deyək də, Neftçinin istərsə, istəsən, istəsən də istəməsən də sən ə, xüsusən beynəlxalq oyunlara gedirsənsə müdafiə möhkəm olmalıdır. Çünki sənin rəqibin həmişə bir pillə yuxarı ol, çıxır. Hər mərhələdə bir pillə yuxarı olub. Tam razıyam. Dilgədər də akademiyayla 19 yaşlılar B komandamız, digər yaş qrupları, əminəm ki, izləyirsən imkan varsa. Mətn mən ondan o məqama gəlirəm. Bax, verliş başlayanda sadaladın. Flan millidə 2 oyunçumuz, flanlımı. Bax, aşağı-yuxarı təxminən 115 nəfər saydıq. Geldik hansı məqama? Baxın, müəyyən bir döənəm oldu ki, ə, siz deyirsiz də, məsələn, Qəbələ bu gün nəyin ə, sayəsində, yəni Bouvez yaqır belə dözür də ayaq üstə qalır. Zamanında o elə ki hələ də bir, qazandığını xəjrlidir. Ayaq üstə qalır da, yəni bu, yəni hamı bəllidir ki, də belə Avro kuboklara düşsə, o da nələ kimlərsə almalı. Bu 100% yüz bənlidir. Amma ayaq üstə qalıb. Bəli. Əyə durub. Mən onu istirəm ki, 3 ildən sonra və yaxud 2 ildən sonra alıb ki, yəni mən o axırıncı dəfə səhnim Nəsirli, o familiyasını unutdum. Ramin Nəsirli, un, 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 unutdum familiyasını istəyirəm. Hə, yəni Adamın bədəni də yoxdur, cılız biri, amma mən onda xoşuma gələn nəmdə oldu. Adam psixoloji demək olar ki, heç kimdən çəkinmirdi. Psixoloji meydandakı futbolçulardan biri. Heç debit debit eləyən futbolçu təsiri yox idi. Yəni ilk oyunundan danışıram. Və onun da nəticəsini gördüm. Yəni gol də vurur. Bu adamın biz psixoloq artıq hazırdır. Bu böyük qazancıdır. Yəni psixoloq hazır olan bu böyük qazancıdır. Ən çətin hissədir mənim şəxsi fikrimə görə Azərbaycanlı futbolçunun iş günlərdən psixoloq hazır olması fizikasından, texnikasından daha təhlükəli bir şeydir. Bə bu hazırdırsa, artıq bu tip futbolçuların üzərinə xüsusən fizikasına görünür yəni, ki, o yəni, ola bilər. Amma yəni bunları toparlayıb yavaş-yavaş Niğci bu xəjrlərə verdiyini daha güclü transferə xərcləməklə ə, artıq ə, sezon əvvəlindən belə bəlli şəkildə Qarabağla başa baş olmalı idi. Çünki bu gün artıq Neftçi üçün vaxtı verilib neçə ildi. Yəni bu artıq rəhbərliyikdir. Çempion olmusan, rahat artıq ikinciliyi rahat olğəkdə Avro kuboklar var artıq. O ərəfədəsən ki, artıq Sən ikinciliyi təmin edirsən. Təmin edirsən. Nə etmək lazımdır? Yavaş-yavaş o komandanı qurmalısan ki, birinciliyə stabil o, bir komanda da qurmaq üçün gələcəyə hesablanan addımlardan biri də akademiyada aşağı yaş qruplarını, 17 yaşlardan çıxan rəmin nəslinini vurğuladıq. Rüfət Abbasovu qeyd elədik. Bu iki gənc A komandasında da belə oynayır, artıq milliyə də dəvət olunur. Bax, bu gördüyün Bahadır Quliyev. Ben. Hazırda 2-ci bombardirdir 19 liqasında. Ağdadaş Salyanski 14 qolla liderdir. Bahadırı artıq B komandamızda da görməyə başlayırıq. Özlərindən də soruşuruq, sən oyunlardan sonra sən A komandasına hazırsanmı? Rüfətin timsalında, Raminin timsalında onlar bax səninlə eyni komandada oynayıb 17 yaşlılarda, 19-da. Onlar artıq A-dadır. Bu sənə nə dərəcədə yaxşı motivasiyadır, stimul olaraq diyr. Hər, hər birisi də ağdadaş da elə gördü. Evet. O da deyir ki, biz də hazırıq, biz də oynamaq istəyirik. Sadəcə olaraq təbii ki, e, hamsını birdən çağıra bilməzsən Saminə abbas. Belə basıldım. bir şey deyim, mən burada olduğuma görə demirəm. Yəni nefsinin aşağı yaş qruplarında 1-2 futbolçu var ki, yəni, deyirəm, mən özüm o gözləyirəm o uşaqları, o uşaqları. İndi birini mən deyəcəm, amma pis tərəfində deyəcəm. Yəni o futbol yəni, bu heç 14 yaşlılar da yoxdur. Yəni deyim nə sizə. 17 kimin? 2000... 2000, demə yəni, bir də illərinə hesablayanda hər dəfsə 12, 13 yaş edir. Hə. Yəni nədir? Yəni 13 yaş. Bax o uşaqlar, yəni hətta 3 nəfər saya bilərəm, çünki mən o imkan düşəndə onlara baxıram. Yedib oynanırlar bir ay. Bir ad deməyək, ən hə. bir adam. Yəni eşitməsində bəki keçəndən sonra sıradan çıxarlar, <laughs> itilməyə o uşaqlar. Ə? Yəni o uşaqlar əgər neft, əminəm ki, neft onları azadlıqda saxlayır, ona şübhəm yoxdur. O uşaqlardan, o uşaqlar itirməkdən yaxşı mən də qorxmaq lazımdır o həmin uşaqların üzərində iş tənəsi dediyiniz bax onlar psixoloji o yaş dövrlərinə görə hazırdılar və o uşaqlar xüsusən də ikisi hüzumçudur yəni belə deyək də azdartına görə. E, bunları demirəm, yəni mən görürəm. Yəni o uşaqlar sizə əmin edirəm ki, Neftçinin artıq indi aşağıdan gələn yaş qrupu e, onlardan böyük qazanç gətirə bilər. Buların belə davamı ola bilər. Bu artıq belə deyək də artıq o e, çuxurun qabanda ki və çətinliyi götürə bilərlər. Mən bunu demək istəyirəm ki, nefti müəyyən nüansları göstərməyə başladı. Problemlər olacağımı, olacağımı, olacaq, narazılıqlar olacaq, olacaq. Məsələn, ə e, yani belə deyək də elə bir psixoloji məqamlara gətirmək lazımdır ki, heç bir futbolçu, heç bir oyunçu küsməsin. Valideynin küsməsi, təbii ki, ən ciddi problemlərdən biridir. Valideyn indi müdaxilə eləməkdən ötrülür. Yəni məşqə məşqinə məşqə ağl öyrətməkdən ötrür. Yəni və o övladının yolu ilə söz göndərir. Məsələn, sən niyə kapitan ciddi, olmadın? Sən niyə az oynadın və s. və s. yəni bu ümumiyyətlə bunu silmək lazımdır. Bunu ümumiyyətlə bu valideynin valideynin ümumiyyətlə müdaxiləsinin qarşı Belə bir lazım. mərhələyə gəlməli idi ki, mən istəyərdim ki, neftin akademiyası səviyyəyə gəlsin. Yəni bu gün üçün bəlkə tələbləri o səviyyədə qoymırıq. Qoyada bilmərik. Artı müəyyən mərhələdən sonra valideyni rəsmi şəkildə uzaqlaşdırmaq təcrübə eləmək lazımdır. Tamam, uzaqlaşdırmaqla. Lazım. Sən an